İbrahim Dağlaroğlu tərəfdən necəsən? Oturub qəm kədər şahlıq təxtinə. De görüm əhvalım, halım necəsən? Qara gün yazılıb qara bəxtinə. Eh yetim bu yazıq, zalım necəsən? Aldı başım üstün vaxtsız boran qış. İslatdı paltarımı tökülən yağış. Bu bəxtlə talihlə ged özüm barış. Başımda örpəyim, şalım necəsən? Açdım pəncərəni, gördüm qar yağdı. Baxdım ki hər yana ağ appaq ağdı. Demədi ölübdü, yoxsa ki sağdı. İzin ver qapını, çalım necəsən? Ömrün çoxu gedib, qalıb yarısı. Qocaya həndəmdi könül qarısı. Şirəni çiçəkdən çəkər arısı. Ay arım, pətəyim, balım necəsən? Şirini kəm olub, acı dilində. Təxti ayağında, tacı əlində. Axtarma günahı bacı gəlində. Sormadı dəymişim, kalım necəsən? Yol gedir yığvalım, yoxuşda, yalda. Yorulub yorğundu, qalıbdı dalda. Gözü yox dövlətdə, qoyunda, malda. Qoy desin dövlətim, malım necəsən? Axtarıb hər yanı səni aradım. Başımı isladıb, saçım daradım. İstədim möcüzə işlər yaradım. Gəl sənin qadanı alım necəsən? Gəl sənin qadanı alım necəsən? Sağ olun, var olun.